Zamanın axarı, vaxtın axarı bizi dondan dona salacaq dünya. Bir vaxtlar qalxardıq üzü yuxarı, İndi zaman özü yıxacaq dünya. Kiminin əvəli, kiminin axırı, Kiminin açılır yalanı, paxırı, Gəlib yetişdikcə ömrün axırı, Haqqın dərgahına çıxacaq dünya. Əlində qədəhi şərab vuran da, Dosta tanışlara tələ quran da, Mömin insanlara ağız buran da, Axırdan namazın qılacaq dünya. Ağanın ac qalmış kölə qulu da, Ağanın özü tək canı sulu da, Lap ilə deyək ki, qarın qulu da, Gəlib orucunu tutacaq dünya. Bu dünyanın ağası da, bəyi də, Alimi də, nadanı da, səyi də, Gəlib hüzuruna kəfən əynində, Bir qarış yerini umacaq dünya. Bir qarış yerini umacaq dünya.